Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Paşinyanı Türkiyədə belə qarşıladılar. Ermənistanın baş naziri Nikol Paşinyan Türkiyə prezidenti Recep Tayyip Erdoğanın and içmə mərasimi üçün Türkiyəyə işgüzar səfər edib. Oxu24.com xəbər verir ki, Ankara ilə münasibətlərin normallaşdırılması prosesində Paşinyanı parlamentin vitse-spikeri İrəvanın xüsusi nümayəndəsi Rubin Rubinyan müşayiət edir. Hava limanında Ermənistanın baş nazirini Türkiyənin Ermənistanla diyaloq üzrə xüsusi nümayəndəsi Sevdar Kılıç qarşılayıb.